Bu təqdim edəcəm. Abbasov Mehman Asiboğlu, Həz Aslanov küçəsi 342. Nədir problem? Problem odur ki, bu günləri mən mədi anam gələ keçmişdim. Qayıtdım, gəldim gördüm ki, qapıda arxası açıq taksi var. Deyib, bax burada dayanmışdı. Arxası açıq taksi. Buradan o evdən üstü oldu, xaladenikdi. Sonra ofisi evdən, oradan da nə bilim, əşyalar gətirdilər. Biraz gəvədi, 3-4 dənə gəvədi. O kim yığdılar maşına. Niyə yığırsan? Bir gözlə yenə su dolsun. Valla, sana kim ixtiyar verir? Sən bu birgə niqahda alınan, ondan sonra mülkü sən nəyə görə talan edirsən? Sana kim verir bu ixtiyarı? Mənim işlərim suddadır. Ay yoldaş məhkəmə, ay yoldaş prokuror. Sizdən kömək istəyirəm. Olmaz axı bu belə. O günlərim tutub mənim giri çoçuqın içində kabelləri də artıq qopardır. Onu da alıcağını deyib, baba bura gəlin, gəlin bura görsəm. Yayın günündür, tülyandır. Bu tülyanda, ay ki nə olur, salın plaska bursam, dedi, bax gör, biraz yaxına getir, qoy gözsün. Bax da artıq qopardım onu kökündən. Olmaz axı bu. Bunlar elən kimdir? Bunu Saadət xanım eləyir. Saadət xanım kimdir? Saadət xanım mənim keçmiş yoldaşım. Boşanmışıq, sudla boşanmışıq. Belə olmaz axı, bu formda olmaz. Niyə belə eləyir? Buna kim verir bu ixtiyarı? Bunun ayağının altında kim qoyur bu nədir daşı? Ki bu bir pillə qalxır yuxarı. Olmaz axı. Məhkəmə ilə boşanmışam. Məhkəmə ilə boşanmışam. Xahiş edirəm yoldaş məhkəmədən, Şirvan məhkəməsindən. Biz boşanmışıq. Mülk bölünməmiş. Kim ona ixtiyar verir ki, mənim evimi sözün aparsın? Mirmi, mitilimi, ondan sonra gəvələri, evin içində olan əşyaları, stolları, iki dənə televizor, bir televizor orada idi, bir televizor da bax bu, deyib bax bu gördüyünüz otaqda, burada çəkilişdə də var, ondan sonra nətərdir, şəkilləri də var, əvvəldən mən bunların evin için bütün əşyalarını çəkib götürmüşəm. Gəlin bəri, akşin nə olur. Baba burada bu hamamdır, içində tuvaleti ilə, ümsaz. Baba burada ümsaz var, şəkil də var. Deyir ki, qızımın cehizidir. Ay zamanlar, bu unitaz qızın cehizidir. Hə? Bunu qıza cehiz verirlər, buradakı tuvaletdəki unitazı aparıb sən qıza cehiz verirsən. Biyavırçılıq deyir bu. Hər nəysə, yan deməyim odur ki, bax buna bu ixtiyarı kim verir? Bu evin işini hamısını daşıyıb aparır, olmaz axı belə. Hər aparır bunları? Aparıb satır, alverçidir. Yaxılarında taksi şoförünə zəng edirəm, deyirəm ki, ki, hara aparırsan sən onu, sən bilirsən ki, bu ev nədir, münaqişədədir, işi şeydədir, nədir, suddadır, sən nəyə görə sən qapıya girmişsin? Sabə mən deyirəm ki, çıx qapıdan, sən çıxmırsan qapıdan, olmaz axı belə. Sən deyirsən ki, mən apardım, deyirəm, onu bazara satdırdım. Belə şey olar, özü qoşum deyir, burada xayamdır, həmi qoşumdur, həm də qoxumumdur. Xayam, sən mən adam kimi dedim ki, xayam, çıx qapıdan. Sən 5 manatdan ötəri, qardaş. Sən nəyə görə sən mənim ayıb? Xayam kimdir ki? Xayam deyə burada qoşuluqda olur. O niyə aparır? Şofirdir yəqin. Şofirdir, hə, şofirdir. Sarıflar aparıbdır. İndi o xayamda günah görmürəm. Yəni deməyim odur ki, olmaz. Münaqişəli yerə xayam. Həmişə gedəndə deyin ki, bu evin münaqişəsi var, yoxsa yoxdur. Olmaz axı belə. Bir dənə tək xaladin yaparıb, yoxsa? Yox, xaladinlikdən başqa stol da 3 dənə də gəvəm gedibdir. Bunu bircə niqahda olan dövründə almışıq. Bunu indi qoy görə hökumət bəlkə elə hamısını sağa verdi. İşmə heç nə vermədi. Bu olmaz axı bu belə. Bu gözdə yenə su qutarsın. Səbəb bir dənə su doldu. Şirvan məhkəməsində çağırdılar, sən getmədin suda. Sən hörmətsizlik elədin suda, getmədin. Niyə görə sən getmirsən suda? Sən sudların, ağzəvəddə olan sudların heç birisində getməmsən. Bir dənə mülkün budur sizin. Yox, bundan başqa da mülküm var. Bundan başqa mən Ukraynada işləmişəm, alver eləmişik, o kim gedib orada işləmişəm, onun dəxli yoxdur, nə işləmişəm, hambal işləmişəm, hər nəsə. Yəni, onu demək istəyirəm ki, Bakıda Sulu Təpədə mülkümüz var, 4 otaqlı evimiz var orada, 4 otaqlı. Alıb vermişəm bunlara. Ondan da əlavə, 5 nömrəli məktəbin yanında deyib, baba, bu Elxan qoşu Elxanı qaynatasının qapısından, məhləsindən məhlə alıb, onu da pulunu göndərmişəm, alıb. Gedib alıbdır. Əl çəkin də mənlə, gedin mülk almışam sizə, gedin yaşayın da, nə istəyirsiniz mənlə? O müştəri götürürlər özlərinə, buranı da sən... O mühləri götürəndən sonra elə buranı da mənlə bölürlər. Elə şey olur. Deməli, mənlə nədir, gedin şeydə, Bakıda bomuşluq edeyim, nağarım mən. Hara dərdimi söyləyim, mənim başım sıxmır. Yəni, deməyim odur ki, bu
Dana bu kala denlikdi, televizyerdi, ondan sonra iki televizyerdi, gevelerdi, stollardı, mir mitilimdi. Mənim deyil patologa derdi mitilimin. Hamısını bizə nicahda almışsın. He, ondan sonra Paşinyan kimi ünifazda götürüp aparlı. Yavrçılı diye gidip. Belə şey olar da. He, neyse yani demeyim odur ki. Ay millet, baxın bir buna. Buna bir, bir hesab olmasa bunun yaxınları, qohumu, ağrəvəsi bunu bir çağırsın, buna bir ağıl versin. Desin, bala belə olmaz. Belə hərəkət eləmək olmaz. Buna mən söz deyə bilmirəm. Mən videonu ucu gendən yenə görürəm ki, qapın evi dağıdır. Çəkirəm, ma qızım belir. Yaxına gəl, yaxına gəl. Gəl, gəl, əgər gəl, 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 gör sana ağayram. Olmadı ki bu belə. Heç gör, mən davaşava adamına oxşuyuram. Olmaz. İnsafla görmək lazımdır, mürvətlə görmək lazımdır. Bu işləri yarısından çoxunun mənim pullarımdır. Hamısı. Gətirib elə, elə çox çıx ayına dursan, çox çıx levi işi qapardı mənim çox çıxımdan. O heç, onu qoğaqıraq, onu kəsidik. Baba baba bu var, levusu gətir. Baba bu ana liniyada elə. Bunun böyrünə baba baba əlimlə, baba belə göstərirəm. Baba baba burdan hədiyib apar saldı içəri. Gəldilər, tutdular. Ona görə tutdular ki, xanım şey, supulu vermirdi. İndi də iştirak qalıb boynun kökündə gəldi, başı dibindən xırtdatdılar, kəsdilər. Olmaz axı belə. İndi əgər buna iş düşmür, düşür. Xarici ölkədə bunu eləmək olar. Sərmə yazıqlar xanıma. Yazıqlar vermir, qaçır. Qaçır, yoxa çıxır. Mən bilmirəm niyə. Cərməni yazıqlar yazmağına. Gəlmişdilər bura. Dedim, dedilər, su sənə gedib, bunu ver. Dedim, qardaş, mənim adımda su var. Suyu o çəkdir. Mənim adımda olan qazdır, ışıqdır. Deyə gəbəri. Baba, qazı işlədi belə. İşlədi. Bax, qazı görürsən, gətir bomba buraya. Sağ olsunlar, qazı idarəsində işləyən uşaqlar. Allah balalarını saxlasın onları. Bax, budur. 240 manat şeyi var, iştirafı var. 240 manat. Olur da deyir, gətsin, qəpiyinə qədər ödəsin. Mən lazım deyil, mən anam gəldi yiyib içirəm. Nə qaz ehtiyacdır, nə ondan sonra. Bir dənə işıqda, axşamdan gəlinə matmağın işıqını vururum və salam. Bir iki saat otururum, qapında çıxıb gedirəm. Tüyüğüm yox, cücəm yox, nəsə bir. Bir dənə it idi, onu da verdim, dost vardı, ona apardım. Yəni deməyim odur ki, mən burada axşamdan axşama gəlib gedirəm. Və salam. Evə qaz getmir. Evə qaz getmir, yox, qaz yoxdur.